Kazandık. Elimizden aldılar. Tekrar yine kazanacağız. İstanbul bizim. Türkiyədə 23 iyunda İstanbul Böyük Bələdiyyəsində təkrar seçkilər keçiriləcək. Cumhuriyyət Xalq Partiyasının namizədi Əkrəm İmamoğlu və hakim partiya olan Ədalət və İnkişaf Partiyasının namizədi Binali Yıldırım üz-üzə gələcəklər. Hər kəsin diqqətlə izlədiyi bu mübarizədə ekspertlər üstünlüyün Əkrəm İmamoğlunun tərəfində olduğunu bildirirlər. Bir çox məşhurlar, mədəniyyət və incəsənət xadimləri, İctimai fəallar da İmamoğluna öz dəstəklərini nümayiş etdiriblər. Seçkilərə çox az müddət qalmış İmamoğlunun İstanbulda yerləşən seçki qərargahının önündə minlərlə tərəfdarı ona dəstək mitingi keçiriblər. Yeni bir işe başlandı. Başkın Özel. Son 3 günümüz kaldı. Burada Ekrem İmamoğlu'nu desteklemek amacıyla bir mitingi var, bir mini miting, bir çalışma yapıyoruz. Burası Marmara Park'tan akın akın buraya geldik. Burada seçim ofisimizin önünde Ekrem İmamoğlu'nu coşkulu bir şekilde destekliyoruz. Herkesten Ekrem İmamoğlu'na destek bekliyoruz. Kazandık, elimizden aldılar. Tekrar yine kazanacağız. İstanbul bizim. Her şey çok güzel olacak. Teşekkür ederim. Bunu da...